Nipah virusu 75%-ə qədər ölümcül olan ən təhlükəli patogenlərdən biridir. UST bu virusu qlobal səhiyyə üçün prioritet təhdidlər siyahısına daxil edib. Bəs yeni pandemiya riski nə dərəcədə realdır? Gəlin bunu araşdıraq. Ölüm nisbəti 40%-dən 75%-ə qədər dəyişir. Peyvənd yoxdur. Müalicə yalnız simptomatikdir. İnsandan insana ötürülmə riski məhdud olsa da mümkündür. Nipah virusu da insanlara heyvanlardan keçir. Yarasalar əsas daşıyıcı hesab edilirlər. İlk epidemiya 1999-cu ildə Malayziyada yayılıb. Həmin vaxt 250-dən çox yoluxma və 100-dən çox ölüm hadisəsi qeydə alınmışdı. 2001-ci ildən bəri demək olar ki, hər il Bangladeşdə müntəzəm olaraq epidemiyalar baş verir. 2018-ci ildən bəri Hindistanda, xüsusən də Kerala ştatında vaxtaşırı epidemiya qeydə alınır. Virus 3 yolla ötürülür. Birincisi, yoluxmuş heyvanlarla birbaşa təmasdır. İkincisi, yoluxdurulmuş qida məhsulları vasitəsilə. Misal üçün, yarasa tüpürcəyi ilə çirklənmiş xurma şirəsi və meyvələr. Üçüncüsü, insandan insana bioloji, bədəndən ifraz olunan mayelər vasitəsilə yaxın təmas yolu ilə keçir. İnkubasiya dövrü 4 gündən 14 günə, nadir hallarda 45 günə qədər davam edir. İlkin simptomlara yüksək hərarət, şiddətli baş ağrısı, öskürək və qusma daxildir. 5-14 gündən sonra kəskin ensefalit başlayır. Şuurun pozulması, qıçolmalar və koma. Ölüm nisbəti 40%-dən 75%-ə qədər dəyişir ki, bu da viral infeksiyalar arasında ən yüksək göstəricidir. Xüsusi bir müalicə və peyvənd yoxdur. Xəstələrə yalnız dəstəkləyici terapiya göstərilir. Bir neçə peyvənd sınavdan keçirilir, lakin heç biri tam təsdiqlənməyib. Virus niyə təhlükəli hesab olunur? Yüksək ölüm nisbəti və peyvəndin aşkar edilməməsinə, insandan insana ötürülmə qabiliyyətinə və təbii rezervuara görə. Bu qədər göstəricilərə rəğmən niyə qlobal pandemiyanın baş verməsi ehtimalı azdır? Virus insanlar arasında COVID-19 və ya qripə nisbətən daha pis ötürülür. Ötürülmək üçün sıx təmas lazımdır. Hava damcı yolu ilə kütləvi ötürülmə yoxdur. Bütün yoluxma halları lokallaşdırılıb və nəzarət altında saxlamaq mümkün olub. Gəlin bunu digər viruslarla müqayisə edək. COVID-19-un ölüm nisbəti 1-3% arasındadır və yüksək yoluxma ehtimalı var. Qrip, ölüm nisbəti 0,1%-dir. Çox yüksək yoluxdurma qabiliyyətlidir. Nipah virusunun ölüm nisbəti 75%-ə qədər olsa da, insanlar arasında yoluxma nisbəti aşağıdır. Mütəxəssislərin qənaətinə görə virus yalnız lokal epidemiya törədə bilər. Lakin kütləvi ötürülmə qabiliyyəti aşağı olduğu üçün qlobal pandemiya riski azdır. Azərbaycandakı vəziyyət. Bir dənə də olsun yoluxma halı qeydə alınmayıb. Niyə risk azdır? Çünki xəstəliyin əsas daşıyıcısı olan yarasalar Cənubi Qafqaz bölgəsində yaşamırlar. Endemik zonalar Cənubi və Cənub-Şərqi Asiyadadır. Səhiyyə sistemi şübhəli halları müəyyən etməyə hazırdır. Yekun qiymətləndirmə. Nipah virusunun yayılması pandemiya deyil. Ümumdünya Səhiyyə Təşkilatının nəzarəti altında olan təhlükəli patogendir. Yüksək ölümlə nəticələnən lokal epidemiyalara səbəb ola bilər. Lakin qlobal pandemiya törənmə riski aşağı qiymətləndirilir. Təbii rezervuarların olmaması səbəbindən Azərbaycan üçün risk minimaldır. Virus Ümumdünya Səhiyyə Təşkilatının prioritet patogenlər siyahısına daxil edilib. Beynəlxalq ictimaiyyət peyvəndin hazırlanması üzərində çalışır və davamlı monitorinq aparır.